Aktin və miyazin haqda ilk dəfə öyrəndiyim zaman daha yaxşı yadda saxlamaq üçün bir bənzətmə qurmuşdum. Uzun müddət bu bənzətmənin doğruluğuna inanırdım. Sonralar üzərində bir az da düşündükdə yanıldığımı anladım. İndi sizinlə həmin bənzətməni bölüşəcəyim. Asanlıqla niyə yanıldığımı anlayacaqsınız. Aktin və miyazini çəkərək başlayaq. Qırmızı rənglə gördüyünüz aktindir. Mən öşəyi ilə isə miyazini çəkmişəm. Bu miyazin olacaq. Sizə 3 aktin və miyazin çəkəcəyəm. Onların müxtəlif mərhələlərdə necə göründüklərini anlayacaqsınız. Buradakı bir qədər daha dartılmışdır. Sonuncu isə ən çox dartılmışdır. Təxminən belə görünürlər. Bu, üç müxtəlif halda aktin və miyazinlərdir. Bir addım geri qayıdıb onları A, B və C kimi işarələyə bilərik. Bunu A, bunu B, üçüncünü də C kimi adlandıraq. Bu sxemləri aşağıdakı qrafiklə, yəni gərilmə uzanma əyrisi ilə daha yaxşı başa düşə bilərik. Gəlin bura gərilmə yazaq. Bu, təbii ki, güc vahididir. Əzələnin hansı güclə yığıldığının göstəricisidir. Bir hissəni silək. Burada sarkomerin uzunluğunu yazacağıq. Hər iki oxumuzu qeyd etdik. Qrafikdə A, B və C-ni yerləşdirək. İlk olaraq ekranı yarı bölməliyəm. Çəkdiyim şəkillərə əsasən A-ya demək olar ki, qüvvə təsir etmir. Qrafik də burada yerləşəcək. Təxminən belə. B-ni burada göstərməliyik. Çünki ona çoxlu qüvvə göstərilir. C-ni kənarda göstərəcəyəm. Demək olar ki, qüvvə yoxdur. Əvvəlki videolardan qrafikin təxminən bu formada alındığını xatırlayırsınız. Bütün nöqtələri hazırda çəkməsəm də buna bənzər alınmalıdır. Bu gərginlik uzunluq əyrisi oldu. Üzərində A, B və C-nin yerləşmə yerlərini görürsünüz. Ekranın digər tərəfində sizə mənim əvvəllər istifadə etdiyim bənzətməni çəkəcəyəm. Öncələr belə düşünürdüm. Onda da A, B, C var idi. Uşaq vaxtı sapanlarla oynamağı xoşlayırdım. Burada 3 sapan çəkəcəyəm. Hər birinə rezin lent birləşdirilib. Onları müxtəlif uzunluqlara qədər gərirəm. Birincini deyək ki, çox gərmirəm. İkincini bacardığım qədər çox gərirəm. Üçüncünü isə o qədər çox gərirəm ki, qırılır. Sapan istifadə edərkən əlbəttə daşa da ehtiyacımız var. Bura bənövşəyə daş qoyaq. Burada da ən uca yerləşdiririk. Daşı yerə düşməməsi üçün tutmalıyam. Düzdür? Eyni qrafiki sağ tərəfisində çəksən necə görünər? Tək fərqi olaraq gərilmə yerinə məsafə yazmalıyam. Qrafikin bu hissəsi daşın getdiyi məsafəni göstərəcək. Bu hissəni yenidən daha aydın yazım. Daşın getdiyi yol bu hissədir. X oxunda rezin lentin gərilməsini qeyd etməliyəm. Sadəcə gərilmə yazaq ki, sapandığın rezin lentinin nə qədər gərildiyini göstərdiyini başa düşəsiniz. Üçünü də buraxsaq, daş A-da yəqin ki yerə düşəcək. C-də də həmçinin. B-də isə müəyyən məsafə gedəcək. Məsafələri qrafikdə yaza bilərik. A məsafə demək olar ki, qət etməyib. 0 məsafə. C üçün də 0 qeyd edirik. B-yə gəldikdə isə qət olunmuş məsafə çoxdur. Yaxşı iş çıxarmışıq. İlk öyrəndiyim zaman belə sapandla bənzər olduqlarını təsəvvür edirdim. Eniş çıxışlar olur, deyilmi? Bu ideya haqda son zamanlar yenidən düşünərkən dəqiq olmadığını anladım. Gəlin niyəsini deyim. Sapant hissədə bizim həqiqətən nəyimiz var? İlk olaraq, lentin rezinində elastik enerji mövcuddur. Bundan əlavə, burada depolanmış potensial enerji də var. Aorta kimi böyük elastiklik arteriyalarda toplanan enerji də buna bənzəyir. Daşı buraxan zaman baş verən hadisə elektrik enerjisinin kinetik enerjiyə çevrilməsidir. Düzdür? Bütün hamısı hərəkətin kinetik enerjisinə keçir. Daşı buraxdıqda bu avtomatik baş verir. Hazır depolanmış elastiklik enerjisi olduğundan əlavə enerjiyə ehtiyac qalmır. Ona görə də bu prosesə passiv proses kimi baxırıq. Passiv sözünü çox işlədəcəksiniz. Burada yazaq. Başqa sözlə desək, biz heç bir enerji əlavə etmədik. Təbii ki, hazırda haqqında danışdığımız kimyəvi enerjidir. Biologiyada passiv prosesdən söhbət gedərkən kimyəvi enerji istifadəsinə ehtiyac qalmaması nəzərdə tutulur. Sapan misalında da kimyəvi enerjiyə gərək olmadı, amma ürək əzələsində sarkomerdə kimyəvi enerji var. Hətta əsas məqsədimiz kimyəvi enerjini çevirmək idi. Yada salaq ki, hazırda haqqında danışılan kimyəvi enerji ATF-dir. Miyazinlərin başı çalışaraq ATF-ni parçalayır. Prosesdə ATF enerjisini yandırıb kinetik enerji yaradırıq. Mexaniki enerji də demək olar. İstər kinetik, istər mexaniki adlandıraq, hər iki halda nəzərdə tutduğumuz ürəyin döyünərək qanı vurmasıdır. Ürəkdə hərəkət əldə etmək üçün ATF-ləri yandırırıq. ATF sərfi ilə getdiyindən biologiyada bu proses aktiv proses adlanır. Hər iki nümunədə enerji bir formadan digərinə çevrilməsini müşahidə etdik. Bənzətmənin tamamilə yanlış olduğunu düşünmək olmaz. Aydındır ki, arada bənzərliklər də çoxdur. Nəticə olaraq, hər ikisi hərəkət yaradır. Hər ikisində enerji formasını dəyişir. Əsas fərq hansı enerji ilə prosesi başladığımızdır. Təkrar edirəm. Ürək əzələsində proses rezin lentə çox bənzəyir. Hətta bəzən eyni olduğu belə ağlınıza gələ bilər. Amma unutmayın ki, kinetik enerji əldə etmək üçün miyazinlər ATF-ni parçalayır. Elastik lentdə isə elastik enerji istifadə olunur. Aradakı mühüm fərq budur.